İcbari tibbi sığortanın 2019-cu ildən bütün ölkədə tətbiqinə dair fəaliyyət planının tərtibinə dəstək üçün məsləhətçi şirkət cəlb edilib. Şirkətin əsas işi sosial islahatların aparılması üçün strateji plan və maliyyə modellərinin hazırlanması olacaq. Şirkətin cəlb olunmasının əsas məqsəd icbari tibbi sığortanın ölkə üzrə tətbiqinə keçid müddətində yarana biləcək problemlərin əvvəlcədən aşkarlanıb, onlara qarşı tədbirlərin görülməsi və səhiyyə strukturunda bir sıra xidmətin keyfiyyətinin yaxşılaşdırılması üçün müvafiq yol xəritəsinin hazırlanması və işlərin həyata keçirilməsinin başlanılması üçündür. Və burada da əsas məqsəd əhaliyyə tibbi xidmətlərin əlçatanlığının təmin olunması və icbari tibbi sığortanın ölkə üzrə tətbiqində tibbi xidmətlərin əhalinin daha keyfiyyətli şəkildə daha tez müddətə əldə etməsinin təmin olunması üçün yol xəritəsinin hazırlanmasıdır və əsas hədəf 2019-cu ildə ölkə üzrə icbari tibbi sığortanın tam layihə olaraq ölkə üzrə tətbiqinin həyata keçirilməsidir.